Salam əziz insanlar, Həqiqəti Dərk Etmə kanalına xoş gəldiniz. Sizlərə Azərbaycanın bir nömrəli aydınlanmış insan barəsində danışacağım. İndi bu pafoslu səslənir də, Azərbaycanın bir nömrəli. Vaxt var idi, bir ruhani qadın var idi. Mən ona deyirdim ki, sən ruhanisən, sən indi düşünürdüm ki, tabii ki aldanılmıştım. Düşünürdüm ki bu insan aydın bir kadındı. Ve o da öz-özünə deyirdi ki, zarafat formasında Azərbaycanın bir nömrəli aydın qadını, ümumiyyətlə ruhaniliklə, fəlsəfə ilə maraqlanan bir nömrəli qadını. Bu əslində cəfəngiyatdır. Gördüğünüz danışıq formatından da bildiğiniz kimi, yani sezdiğiniz kimi bu bir cəfəngiyyatdır. Gülüş üçün deyilən bir şeydir. Aydınlar arasında bir fərq olmur. Baxın, siz əvvəl necə idisə, aydınlanandan sonra, özünüzü dərk eləyəndən sonra eyni olmağa davam eləyəcəksiniz. O şu, necə ki əvvəllər xuliqanlıq eləyirdi, belə də qaydaları pozmağa meyilli birisiydi. Sonra da elə oldu. Sakrat da əvvəllər sorğuluyurdu. Özünü dərk eləyəndən sonra heç nə bilmədiyinin fərqinə varandan sonra yenə də sorğulamağa davam elədi. Məsələn, Budda özünü kral tərbiyəsi almışdı. Aydınlanandan sonra küçələrdə yaşasa da, dilənçilik eləsə də yenə də özünü kral kimi aparırdı. Yəni insanlar görürdü ki, ola bilər bu insan dilənir, dilənçiliklə məşğuldur. Yəni yeməyini başqa bir üsulla tapa bilmir, bu üsulla tapır. Amma bu insan özünü kral kimi aparır. Çünki kralın oğluydu və kral olacaqdı. Kral olmağa namizəd idi. Amma bildiyiniz kimi evini tərk eləmişdi. Və mən deyirəm ki, Azərbaycanın bir nömrəli aydın insanı mənim tanıdığım insandır. İndilərdə onu tanımıram, əvvəllər tanımışam. Bu çox gözəl bir insan idi. Mənə müəllimlik eləmirdi. Özü müəllimlik edirdi, amma mənə müəllimlik eləmirdi. Bu insan Türk xalqları tarixi müəllimi idi. Həm də ki, bir müddət dekan işləmişdi. Harda işləmişdi, necə işləmişdi, adı nədir, özü kimdir, bu barədə heç bir məlumat verməyəcəm. Çünki verməyin mənası da yoxdur. Bu cür şeyləri paylaşan, məsələn YouTube'da paylaşan, aydınlanma, ruhaniyyat, həqiqət haqqında danışanlar, fəlsəfə, dinlər, energetika haqqında danışan insanlar nə ilə məşğuldur? Bir növ diqqəti cəlb eləməklə. Mən məsələn bu kanalda diqqəti cəlb eləmirəm və diqqəti cəlb eləməyə də çalışmıram. Təbii ki, mən nələr danışsam da insanlar yenə də mənim sözlərimi qulaqlarından yox, başqa bir yerlərindən keçirdirlər deyə yenə də mənim nə dediyimi anlamırlar, eşitmirlər. Məsələn, mən deyirəm ki, yaşıla bürünmüşəm, çünki yaşıl müəyyən bir dinin simvoludur və bunu demək istəmirəm. İnsan mənə şərhdə yazır ki, sən savadsızsan, axmaqsan. Bəziləri iblis yazır, nəysə, nə istəyirlər yazsınlar. Mənə önəmli deyil. Deyir, savadsızsan, axmaqsan, sən bilmirsən ki, yaşıl İslam dininin simvoludur. Axı mən deyirəm ki, bu müəyyən bir dinin simvoludur. Yəni insanlar qulaq asırlar, amma eşitmirlər. Çünki İsa Peyğəmbər deyirdi, qulaqları olan eşidəcək. Söhbət bu qulaqlardan getmir. Qəlbiniz kördür deyəndə, qəlbiniz daşdır deyəndə söhbət bu qəlbdən getmir. Zehniniz çirklənib deyəndə, şuurunuz acizləşib deyəndə bu beyindən, bunun içindəki qandan, neyronlardan, psixologiyadan söhbət getmir. Söhbət ruhaniliyə aid olan bir nəslədən gedir. Təbii ki, məsələn, bu qəlb, baxın, həqiqəti açıqlayıram. Bu qəlbdə, bu qəlb 4 kameralı bir qəlb.
Bu da və o ruhani qəlb də hamısı eyni tərtəmiz zehnin içində yerləşir və hamısı tərtəmiz pak zehnin məhsuludur. Sadəcə bu qəlb bir orqan kimi özünü biruzə verir. Ətdən ibarətdir, düzdür? Kameradır. 4 kamerası var və motor kimi işləyir. Qanı ora bura aparır. O qəlb isə simvolistik olaraq ruhani aləmə aid olan bir şeydir. Yenə deyirəm, ruhani aləmi bizlər özümüzdə olan sözlərlə qavraya bilərik. Başa düşürsünüz? O demək deyil ki, qəlb deyə bir şey mövcuddur və yaxud da ki, rəsmlər çəkirlər, nə bilim, qəlbi çəkirlər, qəlbdən qan axır, sərçə var onun üstündə, tikan çıxır, qəlb parçalanır, qəlbini kimsə verirsən, oxu sancır ora. Yox, bunlar bizim illüziyalarımızdır, yaradıcılıq qabiliyyətimizdir. O deməkdir ki, biz sadəcə ruhani aləmə, gözə görünməz, hiss edilməz bir, bizim duyğularımızla, anlayışlarımızla hiss edilməz bir aləmi, bu bizdə olan simvoliklərlə, simvolik dillə, anlayışlarla dərk edirik. Zehin nədir? Zehni biz görürük, qəlb, kalp görürük biz onu. Yox, qulaq. Üçüncü göz dediyimiz. Nə deməkdir bu? Bu üçüncü göz o nə bilim burada açılmış göz deyil, bu bir şeydir. Bu o deməkdir ki, siz həqiqəti görə bilərsiniz. Və bu üçüncü göz bilirsiniz, əslində dərin anlamı, nə anlamı daşıyır? Həmin o qədim Misirdə də gördüyünüz kimi göz əhəmiyyətlidir. Hindistanda da burada göz var. O göz burada deyil, bu sadəcə işarədir. Sizin içinizdəki dərin, sizin yuxularınızı hətta, xəyallarınızı, arzularınızı müşahidə edən və onun fərqində olan müşahidəçinin simvoludur. Sadəcə siz onu anlayasınız deyə həmin o dahi, müqəddəs, müdrik, aydınlanmış insanlar sizlərə bu göz simvolunu təqdim ediblər. Kalp simvolunu, qəlb simvolunu, qulaq simvolunu və sairə simvolları, kundalinidir və sairə şeyləri təqdim edirlər ki, siz bunların vasitəsilə həmin o ruhani aləmdə olan bir şey anlayasınız. Hətta bu aləm sözü belə, ruhani sözü belə bunlar gerçək deyil. O həqiqi özünü dərk etmiş insanların yaratdığı sözlərdir ki, siz o sözlər vasitəsilə heç olmasa bir xəbəriniz olsun ki, orada nə baş verir, bu nə olan bir şeydir. Anlayırsınızmı bunu? Bunun fərqinə varmalısınız siz. Azərbaycan bir nömrəli aydınlanmış insanı belə yaşayırdı. O müəllimlik edirdi və mən onunla tanış oldum. Neysə. Mən ona qayıtdım, dedim ki, mən onun kabinetində otururdum. Yenə deyirdim, dekan idi. Mən aciz, cılız, 18 yaşlı bir tələbə idim. Və ona qayıtdım, dedim ki, mən bu kitabları oxumuşam. Bunu oxumuşam, hər şeydən xəbərim var. Mən həqiqəti axtaram. Mən bilmək istəyirəm, aydınlanmaq istəyirəm. Hələ mən onda o qədər də ağıllı deyildim. Mən başa düşmürdüm ki, millətin, cəmiyyətin içində aydınlanmaq, həqiqət və s. şeylər haqqında, ruhsallıq haqqında danışmaq olmaz. Çünki insanlar sizi anlamayacaq və ikincisi də hesab eləyəcəklər ki, sizdə bir problem var. Yaxud da ki, siz başa düşdünüz də. Bu mənə qayıtdı, sual verdi. Həmin bu dekan, həmin bu 63 yaşlı qoca bir kişi, birincisi sekretarşaya dedi ki, çay gətirsinlər. Baxın, dekan hansısa cılız, aciz bir tələbəyə deyir ki, çay gətirsinlər. Mən kiməm ki, mənə çay versinlər, düzdür? Çay verdilər mənə. O mənə belə bir sual verdi. Mənim 18 yaşım var idi, biliklər yığırdım, nəysə fantaziyalarım var idi, güya ki, oyanmışdım və s. O mənə sual verdi. Sən kim olduğu bilirsən? Mən dedim, yox, bilmirəm. Mən bu sualın əhəmiyyətinə vara bilmədim. Sən kim olduğu bilirsən?
Və o mənə qayıtdı, dedi ki, sən gedib belə də qəbullanmadığın insanları, pis gördüyün insanları qucaqlamalısan, onlarla yaxşı danışmalısan və nə bilim bir torpaq sahəsi tapıb nə deyirlər ona, lapatka. Lapatka ilə biraz torpaqda eşələnməlisən, yavaş-yavaş işləməlisən. Mən elə başa düşmürdüm ki, bu insan mənə nə deyir. Təbii ki, mən onun dediyini eləmədim. Ancaq lapatka ilə işlənirdim. Əsas olan şeyləri eləmədim. Və kitablar oxumaqla və s. şeylər oxumaqla məşğul olmağa davam elədim. Eşitmədim o insanı. O insan isə mənə deyəndə ki, sən kim olduğu bilirsən, mənə işarə edirdi ki, ay qanmaz. Bu kitablar, bu fəlsəfələr, bu dinlər, bu ezoterika, bu mistika, bu oxuduqların heç birisi sənə həqiqi biliyi verməyəcək. Həqiqi bilik sənin kim olduğunu bilməyindən asılı. Yəni öz içinə getməlisən sən. O vaxtı bir filosofu da tanıyırdım. Ondan soruşdum ki, siz mənə özümü dərk eləməyə, yəni kömək eləyə bilərsinizmi həqiqəti dərk eləməyə? Onda mən anlamırdım ki, həqiqəti dərk eləmək özünü dərk eləməklə sinonimdir, eyni şeydir. Bunu mənə heç kəs demirdi. Və o adam bilirsiniz mənə qayıtdı nə dedi? Dedi ki, sən 40 yaşına kimi gözləməlisən. Mən 10 il bu kitabları oxumuşam, 10 il bu kitabları oxumuşam, nəysə kitab oxuya, Quran oxudum, namaz qıldım, nəysə də indi anlamışam nəysə. Təsəvvür edirsiniz? Və təsəvvür edin, mən sizi bir yola hazırlayıram və sonra siz yarı yolda qalırsınız. O insan, həmin o filosof başqa bir adama da demişdi ki, sən həqiqət var və s. O da həqiqəti axtarmağa başladı. O müəllim ona köməklik eləmədi, heç bir meditasiya, praktika filan işlə vermədi. Dedi, get internetdə, YouTube'da axtar. Sonra o insan getdi başqa yerə, nə bilim, ora getdi, onu uduzdu, bunu uduzdu, qayıtdı, nə bilim, oradan kağız aldı, buradan kağız aldı, neysə. Məsələ ondadır ki, həmin insan o adamın içində, o tələbənin içində həqiqəti axtarmaq istəyini oyatdı, amma ona yol göstərmədi. Ona necə, nə cür hərəkət etmək lazım olduğunu göstərmədi. Ona görə nə baş verdi? O yolunu itirdi. O insan hərbi xidmətə getməli idi və mən onu tanıyırdım. O kitablar oxuyurdu, o ruhanilikdə irəliləmirdi. Bilirsiniz nə? O ateizmə meyilli oldu. Mən Allaha inanmıram və s. Çünki siz insana köməklik eləmirsinizsə, onda yaradıcılıq yoxdursa, onun əvvəlki backgroundda olan o bütün pislikləri, acıları, əzabları onun başına çökəcək və o avtomatik olaraq ağılına güvənməyə, iblisə güvənməyə başlayacaq və bilirsiniz nə baş verəcək? O ateizmə meyilli olacaq. Heç nə yoxdur, nihilizm, ateizm, Allah yoxdur və s. İnsan hərbi xidmətə getmədi. Niyə? Mən getdim, o getmədi. Niyə? O mənə qayıtdı, dedi ki, mən qorxuram. Neysə, mən getdim, gəldim, onu sonra gördüm, o mənə qayıtdı, dedi ki, mən yenidən universitetə qəbul oldum. Təsəvvür edin, insan 670 balla universitetə qəbul olmuşdu. Həqiqəti axtarmaq adıyla ora-bura getdi, heç nə əldə eləmədi. Yəni, məsələ ondadır ki, siz kimisə yola çıxardanda, kiməsə nəsə danışanda, ona görə mən görürsünüz ki, bu kanalda nəyisə danışıram və hər zaman deyirəm ki, bu kanalda praktiki videolar var. Siz bu praktiki videoları eləməlisiniz. Çünki kimsə bu həqiqəti axtarmağa başlasa və yarı yolda qalsa, mən elə bir məsuliyyət daşıyıram. O alçaq müəllim heç bir məsuliyyət daşımırdı. Fikir versiniz. Birinci mükəmməl aydın ustad nə deyirdi? O mənə deyəndə ki, sən gedib sənə pislik eləyənləri qucaqlamalısan, neynəməyə çalışırdı sizcə? O mənim egomu sındırmağa çalışırdı. O insan mənə baxırdı, mənə demişdi, mən səni elə bil rengindən keçirmişəm. O, həmin o dekan işləmiş insan. Və deyirdi ki, o bilirdi ki, mən çox egoistəm. Ruhani yol egoizmi məhv etməkdən keçir.
egonu gücləndirməkdən keçmir. Lap əvvəllər siz kitablar oxusaz da, haralarasa getsəz də, kimlərəsə qulaq assaz da, neynəsəz də, hansı praktikalara, ona buna əl atsaz da, siz yenə də egonuzu gücləndirməyə çalışırsınız. Yox, əgər siz həqiqətən də həqiqəti bilmək istəyirsinizsə, özünüzü dərk eləmək istəyirsinizsə, siz anlayacaqsınız ki, bunlar sizə, belə bir söz var, meşat eləyir. Sizə problemlər yaradır. Sərhəd kimi gəlir sizlərə. Siz bunları bir kənara qoymalısınız, sonradan istifadə edə bilərsiniz. Qoyursunuz bir kənara və öz içinizə gedirsiniz. Düzdür? Öz içinizə getməyiniz üçün də sizin qabağınızda bir bariyer var. Bu bariyer də sizin egonuzdur. Ego sizə içinizə getməyə imkan vermir, köməklik etmir. Baxın, əgər sizin probleminiz yarananda, harasa və yaxud da ki pis olanda, yaxud da ki çarəsiz olanda imkanınız varsa ki, kiməsə zəng eləyəsiz, kiminləsə görüşəsiz, hansısa tanışan yanına gedəsiz, söhbət eləyəsiz, yemək yeyəsiz, əyləncəyə qapılasınız, aldadasınız özünüzü. Kimsə sizə nəsə desin, ürək dirək versin və s. O zaman sizin heç bir haqqınız yoxdur ki, hətta haqqınız yoxdur demək düz deyil. Sizin, belə deyim də, istəyiniz belə yaranmayacaq. Əsl istəyiniz, əsl acılığınız belə yaranmayacaq ki, siz öz içinizə gedəsiniz və özünüzü dərk eləyəsiniz. Başa düşürsünüz? Bu olmayacaq. Hələ ki siz başqa yerlərdən ürək dirək alırsınızsa, köməklik alırsınızsa, gedməyəcəksiniz bura. Çünki tək olanda, tənha olanda, acıq, qıcıq, nifrət, qəzəb, inciklik, küskünlük, travma və s. psixoloji, pis psixoloji durumları, emosiyaları, duyğuları keçirdəndə, qarışıq duyğuları keçirdəndə belə siz öz içinizə gedib bu hissləri, bu duyğuları, bu düşüncələri öz içinizdə müşahidə etməyi bacarmalısınız. Yox, əgər xarici aləmdə olan kiminləsə vaxt keçirərək, nəsə düşünərək, məlumatları paylaşaraq siz sakitləşirsinizsə, siz özünüzü yenə də aldadırsınız. Maddi aləmdən, xarici aləmdən istifadə edərək sakitçiliyi tapmaq, rahatçılığı tapmaq, özünü aldatmaq deməkdir. Siz filosoflara, ruhani aləm ustadlara belə, energetika və s. tipajda olan ustadlara belə, mistika və s. şeylər haqqında danışan insanlara qulaq asdıqda belə bilirsiniz nə edirsiniz? Aldadırsınız. Yalançı rahatçılığa qərq olursunuz. Deyirsiniz ki, mən başa düşdüm bunu. Bax, bu mənə ürək dirək verdi. Bax, bu mənə rahatçılıq yaşatdı. Biraz rahatlanırsınız. Çünki insan hər zaman özünü aldatmağa meyilli varlıqdır. O insan isə mənə deyirdi ki, get, bax, pis şeylərlə qarşılaş. Acılardan qaçma, güclü ol. Ged öz içinə, mən kiməm olduğunu bilməlisən sən. Əsas budur. Sənin məşğul olduğun şeylər isə cəfəngiyyatdır. Mən bunu anlamırdım. Mən o insana baxırdım. O insan məsələn 50 bir dəfə mənim yanağıma qoymuşdu. Ondan mən güclü bir enerji aldım. Çox güclü. Həyatımda ilk dəfə gördüm ki, enerjini ötürmək deyə bir şey var və bu gerçəklikdir. O insana baxırdım, müqəddəslik yayılırdı ondan. Həqiqətən Azərbaycanın yeganə bir nömrəli aydınlanmış insanıdır. Siz onu, bəzi insanlar deyir, məsələn, deyir, mən aydın insanlar tanıyıram. Mən həmin insanın aydın insan tanıyıram dedikləri insanları bir baxmışam onlara belə. Analiz eləmişim, görmüşəm ki, bu aydınlanma deyil, bu sadəcə cəfəngiyyatdır. İnsanlar xoşlayır belə, fəlsəfi klublar yaradırlar, aydınlanma klubları, yaradıcılıq klubları və s. Otururuq, özümüzü aydınlanmış hesab edirik, bir şey bilmiş hesab edirik, bizlərə baxırlar, diqqət verirlər, yanımıza gələn insanlar da bizim egomuzu yüksəldir və özümüzü neynirik, özümüzü eləcə də aldadırıq. Siz kiməsə baxanda, kimsə ağıllı danışanda, romantik fikirlərdən istifadə eləyəndə, ruhsal aləmdən və s. şirin dillə danışanda, sizin beyniniz elə düşünür ki, bu insan bilir nə danışır. Amma siz anlaya bilmirsiniz ki, hər kəs yalan danışa bilər. Friedrich Nietzsche deyir ki, insan qabiliyyəti, ən böyük qabiliyyəti yalan danışmaqdır. Zehnin
ən böyük qabiliyyəti, bu artıq həqiqətə olan, aid olan bir şeydir. Zehnin ən böyük qabiliyyəti özünü iki yerə parçalamaqdır. Bu mənəm və bu mən deyiləm deməkdir və özünü aldatmaqdır. Onun ən böyük bacarığı parçalamaq və aldatmaqdır. Çünki zehin iblisdir. İblisani bir varlıqdır. Hər şeyi parçalayır. Xarici aləm, obyektiv aləm, nə bilim, daxili aləm, obyektiv aləm, subyektiv aləm. Parçalayır hər şeyi. Şizofreniya yaradır sizdə. İndi ağıllı adamlar deyir ki, yo, mən şizofrenik deyiləm. Dəlixanada olanlar şizofrenikdir. Dəlixanada olanlarla sizin aranızda fərq ondadır ki, onlar sadəcə çox irəli gediblər, ağıla çox inanıblar. Siz isə birtəhər bir balansirovka saxlaya bilirsiniz. Ya duyğulara gedirsiniz, ya düşüncələrə belə sirkələnirsiniz. Elə olmamalıdır. Şizofreniyadır. Sizin ağlınızdakı şərhlər, kommentariyalar, düşüncələr və s. şeylər hamısı illüziyadır. Parçalanma yaradır. Siz düşünürsünüz ki, obyektiv reallıq var. Obyektiv reallıq sizin subyektiv reallığınızdan başqa bir yerdə mövcud deyil. Zaman, məkan anlayışı sizin içinizdə mövcuddur. Hər bir anlayış, hər bir söz mətin formasında və bir söz digər sözlərin birləşməsi formasında sizin içinizdə mövcuddur və kontekstual olaraq sizdən əmələ gəlir. Baxın, mən insanam, mənim beynim var, beynin içində neyronlar var, zəka var, cəbir var, həndəsə var, zaman, məkan var, yer planeti var, günəş sistemi var, tarix var, İsmail Şah var, Şah İsmail var, Ağqoyunlu var, Respublika var, torpaq var. Mən neynirəm indi? Mən sözləri götürürəm, anlayışları ortaya çıxardıram, təsəvvürlərimi ortaya çıxardıram və yalançı bir illüzor dünya yaradıram. Baxın, sizin indi gerçəklik bildiyiniz kimi hər şey yaradılıb. İllüziyadır. Məsələn, siz bir dildə danışırsınız. Biz indi uydurulmuş bir dil icad edə bilərik. Və 100 nəfər o dildə, milyon nəfər o dildə danışmağa başlasa, siz deyəcəksiniz ki, bu gözəl bir dildir. Axırda da mən götürəcəm o dildə, naməlum dildə dini kitab yaradacağım və deyəcəm ki, bizim xalqımız var, bizim dövlətimiz var, o var, bu var. Hanı? Kosmosdan baxanda sərhədlər görürsünüzmü yer planetində? Nəsə görürsünüzmü? Biz illüziyaların içində yaşayırıq. Sözlərimiz, hər bir şey illüziyadır, hər bir şey yalandır. Yeganə gerçəklik sizin içinizdədir. Bax, o aydınlanmış ustad mənə bura baxmağa tövsiyə edirdi. Ona görə deyirəm ki, siz özünüzü bədən hesab edirsinizsə, özünüzü tanımırsınız. Kitablar oxuyanda siz özünüzü oxuduğunuzu bilməlisiniz. Özünüzü oxuyursunuz orada. Başqalarını oxumursunuz. Siz bunu oxudunuz, buna baxdınız, başqası gələcək, onu oxuyacaq, ona baxacaq, başqa şeylər görəcək. Siz özünüzü oxuyursunuz kitaba baxanda. Anlayırsınızmı bunu? Siz kimsiniz? Bunu bilməlisiniz. Bu bədən, bu baş, sizmi? Niyə siz özünüzü bədən hesab edirsiniz? Niyə? Kim sizə dedi ki, siz bədənsiz? Sorğulamaq lazımdır. Sorğulayaraq yalanları özünüzdən atırsınız, həqiqəti yaratmırsınız. Onsuz da əvvəlcədən var olan həqiqəti öz içinizdə aşkar edirsiniz. Bax, bu deməkdir. O insan da mənə onu işarə edirdi ki, bunun içinə get, özünü dərk elə, gic-gic şeylərlə məşğul olma. Təbii mən onun sözlərini yalnız 5 ildən sonra anladım. 5 il, 6 ildən sonra. Siz də gecə olmamış fərqinə varmalısınız. Bu kimdir? Mən nəyəm, mən kiməm? Bu sualları verməlisiniz. Bu kanalda praktiki videolar var, onlardan istifadə eləməlisiniz. Mən onsuz da bilirəm ki, mənim danışdıqlarım insanlara oyandırmır. Mən məsələn deyirəm, siz bədəndə deyilsiniz, siz deyirsiniz, deyir də bədəndə deyilsiniz. Fərqinə varsaz ki, siz bədəndə deyilsiniz, bədəndə olan heç bir prosesi siz idarə eləyə bilmirsiniz. Siz anlayacaqsınız ki, siz azadsınız bu bədəndən. Amma anlamaq olmur, çünki insanlar istəmir anlamaq. İnsanlar deyir ki, bizə bəzilər deyir, ümid verin, inam verin.
Yaşamaq üçün mən sizə yalanlar danışa bilmərəm. Mən sizə o insanların, o filosofların təqdim elədiyi yalanları yox, mən sizə həqiqətləri təqdim eləyirəm ki, siz o həqiqətlə azad olasınız. Mən sizə demirəm, həyata şükür eləyin, dua eləyin, nə bilim, namaz qılın və s. şeylər. Çünki siz bunlarla özünüzü yenidən aldadacaqsınız. Sizin egonuz, nəfsiniz, iblis, sani, şərh edici varlıq, kommentariyalar verən varlıq, sizi illüziyaların içinə salan zehniniz, ağlınız neyniyəcək? Çirklənmiş zehin. Çirklənmiş zehin. Və onun şey eləyəcək, orucu da və s. şeyləri də götürəcək, mənimsəyəcək. Mən oruç tuturam, mən beləyəm. Onlar məndən aşağıdır, mən sizdən artıqam. Yenə də sizi artıq göstərəcək. Başa düşürsünüz? Ego mənimsəyir hər şeyi. Təkcə bura gedəndə buranı mənimsəyə bilmir, bacarmır. Ona görə aldanmayın. Amma aldanmaq istəyirsinizsə aldanacaqsınız. Siz nəyi axtarırsınızsa onu da tapacaqsınız. Səmimi həqiqəti bilmək istəyirsinizsə bura gedəcəksiniz. Bilmək istəmirsinizsə burada qalacaqsınız. Heç bir problem yoxdur. Onsuz da hər şey illüziyadır. Onsuz da son nədir? Son deyilən bir şey yoxdur, amma qabaqda ölüm var və qabaqda cəhənnəm var. Cəhənnəmdə yanacağıq. Hamımız bir yerdə yanacağıq. Bizi belə qril toyuğu kimi fırladıb yandıracaqlar. İynələri batıracaqlar. Salacaqlar onun şeyin içinə, alovun içinə çıxardacaqlar. Yanacağıq, yenidən salacaqlar. Hamımızı. Amma özünü dərk eləyib həqiqəti bilən insanlar azad olacaqlar. Onlar cəhənnəmə getməyəcək. Amma hamı 99% insan cəhənnəmə gedəcək. Bu qədər.